işlerimizi görüp olduk. Hep bu işlerde şagir görüyorduk. Hakikaten bugün ben sinemada, bütün Azerbaycan'ın sinemasında bütün her birimizi sevdiğim her bir video. Biz 30 yıl hasretle bu günü gözlüyoruz. Bütün Azerbaycan'ın var olmasını gözlüyoruz. Bu sevinci yaşamamı gözlüyoruz. Tatilinde de Kuşa Vakfı'nın her zaman yaşadığı o gün olsun. Biz bayramlarımızı, hoş günlerimizi Kuşa'mızda, Kan kendinde, bütün de Karabağ'da geliyoruz. Biz artık bugün o sevinci yaşıyoruz. Elbette ki o sevinci bize bahşeden şahsiyetler oldu. Bize bahşeden kendilerimiz oldu. Bize bahşeden sağlamlıklarımız vatan yolunda koymuş ilgili kahraman gazilerimiz oldu. İlk önce onlara, onların valideynlerine, onları boya başa çattırmış vatanperverliği ruhunda böyle şahsiyetlere, ailelere, mekteplere teşekkür ederim. Hakikaten sevinirim. Ona göre sevinirim ki biz bugün galip kaldık. Biz bugün müzeffer kaldık. Bütün dünyada alnı açıp gezen bir kaldık. Çünkü biz, bizim başımıza getirilen facelerin, belaların, intikamın kısasını almağı bacaran bir halk olduk. Bu kahramanlığı, bu müzefferliği bizim kanımızdadır, bizim kökümüzdədir, bizim genimizdədir. Biz hakikaten bir millet olarak bu kan ile, bu kök ile fəxr etməliyiz. Elbette ki bu halk her zaman bütün dünyaya, beşeriyete, savadlı, layıklı, kahraman oğullar yetiştirip bəxş etmiştir. Həmin oğullardan biri de bizim Ali Başkomandanımız Cənab İlham Əliyev. Onun yürüttüğü düzgün siyaset, onun hayatı keçirdiği düzgün siyaset, düzgün kıymetlendirdiği geosiyasi vəziyyət bugün bizim qələbəmizi təmin etmiş oldu. Elbette ki biz bir yumruk olduk, biz bir güç olduk. Onun yürüttüğü düzgün siyasetin etrafında birleşmeyi bacarıp bu qələbəni elde etmiş olduk. Elbette ümumili lider Heydər Əliyevin gözəl bir sözü var. Çok çatır. Bizden önceki ve bizden sonraki neslin üzerine elbette ki çok büyük bir məsuliyyət düşürdük. Biz düşmənimizin niyetlerini, hilelerini düzgün qiymətləndirməyi bacaraq, bu bacarıqdan düzgün nəticə çıxarıb ölkəmizin müstəqilliyini, azadlığını daima qoruyub onu gələcək nəsillərə ötürə bilərik. Bir daha sizin hər birinizi təbrik edirik. Bayramımız mübarək olsun. Füzuli Xozenin Zəbrani Şuşa Kodaklı bu görüşlerde iştirak edilmişim. Yani görüş, əziyyətiniz olduğunuzu, Allah şəhərinizi rəhmət edilsin. Qazilərinizi, vətənlərinizi can sağlığı versin. Təbrik edin, onları da edin. Qazilərin Xozenin Zəbrani Şuşa Kodaklı Azərbaycan, Ermənistanın bütün müdafiə məktəbi binaları
silahı, bu bayrağı, bu xalqı öz canından üstün tutan şəhidlərə borcluyum. Polad kimi igidi var bu ölkənin, mübarizi fəridi var bu ölkənin, saya gəlməz şəhidi var bu ölkənin. İtirmişik hər ilata şəhid sayı, unutmayın şəhidləri, unutmayın. Azərbaycan tarixində indiyədə kurulan böyük qələbəniz olmadı. Qazandığımız zəfər xalqımızın tarixində qələbələrin, zəfərlərin ən yüce zirvəsində dayanır. Savaşlardan
Yaşasın Azərbaycan xalqı. Yaşasın Azərbaycan ordusu. Dişini purelərə yolladı. Bu torpağa qurban deyib Allah ismaladır. Boş oturma çalışdırır hizməti vəfətlərə. Sütün sənə halal olmaz, sən baş etsən düşmən. Maşinəli, hey! Maşinəli, Azərbaycan əskəri. Dönməz geri, hey! Dönməz geri, Azərbaycan əskəri. Azərbaycanın altı şaşarı. Korku nedir bilməli? Korku nedir bilməli? Biz de Allah'ın elleri. Biz de Allah'ın elleri. Yuvatçı köylə. Yuvatçı köylə. Baş gönderen yerine. Baş gönderen yerine. Engel sanmaz aşarı. Engel sanmaz aşarı. Göğüs geniş dağları. Göğüs geniş dağları. El verir uzanları. El verir uzanları. Mavi kara bulutlara. Mavi kara bulutlara. Ben. Azerbaycan komandasıyım. Azerbaycan komandasıyım. Düşmanın emrini nazara. Düşmanın emrini nazara. Her yerden ben varım. Her yerden ben varım. Havada. Havada. Karada. Karada. Denizde. Denizde. Çölde. Çölde. Her zaman ve her yerde. Her zaman ve her yerde. Komando. Kim? Komando. Komando. Ölmez. Vatan. Ölmez. Allah Azerbaycan komandosu korusun. Sağ ol. Şehitlerimize Allah rahmet etsin. Gazilerimize Allah can sağlığı etsin. Şehit analarımızın ağırlığımızı yamanları katlayın. Seslendirdi her dildesi. Orada yurdumun sedası, sözü söhbəti var. Bayraq mənliyimdir, bayraq
kimliyim. Bayrağı öz yurduma, öz hakimliyim. Ya bizim gurur mənbəmizdir. Bugün Azərbaycanın her bir yerinde dövlət bayrağı da alınır. Eşk olsun Azərbaycan bayrağına. Eşk olsun. Səhərin xəbərin aldıq Dedilər ki, başlayıbdı əskər qisasın Murov dağın zirvəsində bayraq ucaldı 44 günə vətənin yarası sağaldı O gün bütün Azərbaycan ayaq üstə Yetişdi o müqəddəs an qeyrəti göstər Əskərimi güllələyənlər namaz üstə Qardaşlar hər birinin qisasını aldı Tarixə yazıldı bugün qələbən sənin Unutmarıq heç bir zaman heç bir əskəri Millətin vətən yarası sağalıb artıq Cənnətin qapısından baxır şəhidlərin Tarixə yazıldı bugün qələbən sənin Unutmarıq heç bir zaman heç bir əskəri Millətin vətən yarası sağalıb artıq Cənnətin qapısından baxır şəhidlərin Tarixə yazıldı bugün qələbən sənin Dəndən qaçdı, üstündü çəkib Laçına birinci girən oğlanlar Halaldır, halaldır mən dəstəni Ya Rabbim şükür sənə eşitdim bizi
Şuşa məscidində gəlir əzanın səsi Bu haq yoludur, haq savaşı, haqdır zirvəsi Azad oldun canın vətən sındır qəfəsi Allah bizə qismət etdi zəfər xəbərin Hər evdə intizar dolu qəlbin harayı Qarabağın rahat olsun, vursun ürəyin Bu xalqıma hədiyədir Allahın payı Tarixə yazıldı bugün qələbən sənin Unutmarıq heç bir zaman heç bir əskəri Millətin vətən yarası sağalıb artıq Cənnətin qapısından baxır şəhidlərin Tarixə yazıldı bugün qələbən sənin Unutmarıq heç bir zaman heç bir əskəri Millətin vətən yarası sağalıb artıq Cənnətin qapısından baxır şəhidlərin Tarixə yazıldı bugün qələbən sənin Əziz Şuşa, sən azadsan Əziz Şuşa, biz qayıtmışıq Əziz Şuşa, biz səni dirçəldəcəyik Qarabağ bizimdir, Qarabağ Azərbaycandır Tarixə yazıldı bugün qələbən sənin Unutmarıq heç bir zaman heç bir əskəri